Bir dənə dostlar, baxın. Belə balam var, danışmayan balam. Nə qədər mənim qəlbimi qırırlar gün ərzində. Heç mi Allahdan qorxmurlar? Təsəvvür elə, görürsüz də, danışmır. Mən çox istəyir, mən ona baxıram, mən onu yedizdirirəm. Necə görəsən qəlbləri gəlir, mən qəlbimi qırırlar. Niyə bizim insanlar belə bu qədər paxıl olublar? Heç olmazsa uşağa baxın. Məni sevmək məcburiyyətində deyilsiz. Heç olmazsa məni sevmirsiniz, ha, zəhləniz gedir. Heç olmazsa Vüsala baxın. Baxın ona, ona baxın. Danışmır. Heç olmazsa ona hörmət eləyin, məni çıxın. Atın bloka, baxmayın səhifəyə. Qəlbimi qırmayla əlinizə nə keçir? Heç mi Allahdan qorxmursunuz? Onun onu tutar, onun onu ağı tutar. Vallahi tutar. Heç mi qorxmursunuz Allahdan? Nə deyim daha sizə mən? Mən sizə daha nə deyim? Nə deyək onlara ay çıxara? Hı? Nə elə.